Bugün yarışma meydanımıza təşrif buyuran 10 yeni intellektualın biliklərinə istinad edərək Azərbaycanı növbəti dəfə tanımağa və tanıtmağa cəhd edəcəyik. 570 ballı Azərbaycan Tibb Universitetinin stomatologiya fakültəsinə daxil olmuşam. Və ikinci kurs tələbəsiyəm. Maraqlarınız? Maraqlarım əksər hallarda boş vaxt çox az olur, amma boş vaxtlarımda intellektual yarışlara baxmaq və kitab oxumağa sevirəm. Bu stomatologiya marağınız necə yarandı? Uşaq vaxtına marağım var idi və bu bağlayandan sonra da ixtisas seçimində bu ixtisası seçdik, bu fakültəni. Yəni gələcəkdə siz həkim stomatologu oldu. Mən Seymur Ağayev, Lənkəran rayonu Bəlitan kənd tam orta məktəbinin 11-ci sinif şagirdiyəm. Boş vaxtlarımda əsasən futbol oynamağı, futbola baxmağı, maraqlı məlumatlar öyrənməyi xoşlayıram. Bu ingilis dilində, misal üçün, ingilis ədəbiyyatını oxuyursunuz mu? Əsasən Shakespeare oxuyuram, amma bir iki poeması oxumuşam, çox toxumamışam. Orijinalda yəni, orijinal dildə. Bəli, bəli, orijinal dildə. Aydın. Lap yaxşı, Hafiz. Fransız dili necə bəs? Fransız dili ingilis dili qədər deyil, amma belə ikinci səviyyədir. Boş vaxtlarımda maraqlarım daha çox intellektual oyunlara qoşulmaqdır. Universitet daxilində və universitetdən kənar komanda yoldaşlarımla birlikdə. Bundan başqa bədii əsər oxumaq və s. kimi maraqlarım var. Boş vaxtlarınız olur? Bəli. Olursa, nəyini məşğulsuz? Boş vaxtlarımda futbola baxmağa, həmçinin futbol oynamağa xoşlayıram, amma elcə də intellektual oyunlara baxıram və iştirak edirəm. Dahi filosof Konfutsiyonun fikrincə, kimsə ağaca dırmanmaq istəyirsə, ulduzlara çıxmağı niyyət etməlidir ki, bacara bilsin. Ən böyük uğurlar ən kiçik arzulardan başlayır. Qarşınıza məqsəd qoyun. O məqsədə çatmaq üçün əzm göstərin. İnadınızdan dönməyin. Zəhmət sərf edin.